Xırdalanda tam mərkəzdə ev istəyən müştərilərimiz üçün yeni bir sərfəli mənzilimiz satışa çıxdı. Heydər Parkından üzbəüz istəyən müştərilərimiz həddindən artıq çox olur və bir kvadratı 1250 manata düşür hardasa. Bu qiymətə də parkdan üzbəüz qeyri-mümkündür. Heydər Parkından üzbəüz gözəl bir mənzilimiz. Keçək mənzilimizdən sizi tanış edək. Hörmətli müştərim, daxil olduq mənzilimizə. Mənzilin ucuz verilmə səbəbini deyərsiniz birinci mərtəbədir, axırıncı mərtəbə yox. Mərtəbə 3-dür və şəxsi təmir qeyri-mümkündür. 180 minə 142 kvadrat parkdan üzbəüz belə gözəl bir mənzilə sahib olasınız. Möhtəşəm yataq otağı, 2 hamam sanuzeli, ondan sonra 3 eyvanı, əsas yola baxır. Binanın ön hissəsinə yel çəkən skvaznoy mənzildir. Keçək bir-bir hamısını izah eləyib əşyalarınla bir yerdə və təmir həqiqətən göz qabağındadır. Geniş qonaq otağıdır. Çox çəkilişdə olmuşuq, hörmətli müştərilərim. Həqiqətən 3 otaqların içərisində bəyəndiyim, bu iş ərzində bəyəndiyim 2 evdən birincisi deyirəm bu mənzildir. Geniş qonaq otağı var. Hardasa elə tək qonaq otağının 35 kvadrata yaxın qonaq otağı var və həqiqətən şəxsi təmirdə, parkdan üzbəüz 142 kvadrat 180 min. Əla qiymət, əla təklif. Göstərdik qonaq otağımız və gəl bəri. Keçək bir-bir hamısını izah eləyək. Dediyim kimi yataq otaqlar çox möhtəşəmdir. Dəhlizimizə bax, geniş dəhliz hissəmizdir və kermaqransələr isti döşəmədir. Gəl birinci yataq otağımızdan tanış eləyək. Yataq otağımız boşdur. Burada birinci yataq otağımız, eyvan hissəsi Heydər Əliyev prospektinə baxır və yenə deyirəm, elə bilərsiniz ucuz verilmə səbəbi bir ağır yox. 14-ün 3-ü qazı, suyu, işığı, lifti. Yataq otağına bax qardaşım. Həmin təriflədiyim yataq otağımız budur. Çox möhtəşəm bir yataq otağımız və buradan da yataq otağından eyvana çıxışı var. Bütün otaqlar, mətbəx daxil, bütün hamısından eyvana ayrıca öz çıxışı var. Buranın öz ayrıca hamam sanuzeli. Xırdalanda ən xoşuma gələn proyekt bu proyektdir. Niyə görə? Ayrıca öz yataq otağının belə ayrıca hamam sanuzeli olmağına görə. Möhtəşəm bir hamam sanuzelimiz. Və gəl Bərəz qardaşım, gəl bu evə həqiqətən indi satarıq, satmaqdan söhbət getmirik. Yaxşı şey tərifləmək lazımdır. Yaxşıdır, göz qabağındadır və çəkilişdə də gördüyünüz kimi həqiqətən Xırdalan şəhərində deyərəm ki, ən bəyəndiyim 3 otaqların içərisində bu birincisidir. Hamam sanuzelimiz, göz qabağında şəxsi təmir və mətbəx, mətbəxə bax, ağ mətbəx mebelimiz. Hamısı möhtəşəm, yenə də möhtəşəm. Mətbəximiz də isti döşəmədir. Mətbəxdən eyvana çıxış, eyvan hissəsi burada həyətə baxır. Dediyim kimi 142 kvadrat əşyalı, 180 min. Kaş adamın öz pulu ola, özü ala, özü yaşaya. Tam mərkəz Heydər Parkından üzbəüz dediyim kimi haçar ver, haçar ver və alqı-satqı günü haçarımız təhvil verilir. Gəl qardaşın Gülnistanla vaxtı bu mənzili sənə göstərsin. Bugünlük bu qədər, sağ olun, var olun.